Salam, hər vaxtınız xeyir olsun, hörmətli müəllimlər, hər birinizə salam verirəm. Bu gün mən sizlər üçün e MHM tədris mərkəzinin kitabından sürət məsələlərinə aid növbəti video dərsimi təqdim edəcəm. 33-cü sualımıza baxaq. 30 metr bölək saniyə sürətlə gedən avtomobil 3 saatda neçə kilometr yol gedər? Deməli, bunu ən yaxşı yol ol, rahat başa düşmək üçün tənasıf qurmağınla həll edəcəm. 1 saniyədə bizim bu maşınımız 30 metr yol gedir. Bizən 3 saatda soruşur ki, nə qədər yol gedir. Əvvəlcə bunun görə 1 saatda nə qədər yol gedir? 1 saatımız biz bilirik ki, 3600 saniyədir. Yəni tapaq görə bu əvvəlcə 3600 saniyə nə qədər yol gedəcək? X metr. Burdan x = 3600 * 30. Bu da eləyir 36 * 3 = 108 108000 108, metr. Yəni 108 kilometr. Bu 1 saatda getdiyi yoldur. Bəs 3 saatına qədər yol gedər. 3 saatda da getdiyi yolu tapmaq üçün 108-i vuraraq 3-ə eləyər 324 kilometr. Doğru cavabımız D variantı. 34-cü sual. Sürəti 120 kilometr/saatla maşının 45 dəqiqədə getdiyi yolun üçdə ikisi torpaq yoldur. Torpaq yol neçə kilometrdir? Əvvəlcə maşının getdiyi yolu tapaq. 120 kilometr yol gedir bu saatda. 120 kilometr bölək saat. Bunun sürəti. Bu 45 dəqiqəyə nə qədər yol gedə? 45 dəqiqəni saata çevirsək, biz bilirik ki, bir saatımız 60 dəqiqədir. 45 yəni vururuq, dəqiqə də saatın 4/3 hissəsidir. Yəni 120-ni vururuq 4/3-ə. 120-nı 4-ə ixtisar gedir, qalır burada 30. 30-u 3-ə vururuq, elə 90 kilometr. Deməli yolun ümumi uzunluğu 90 kilometr imiş. Bunu da 3/2 -si torpaq yoludur. Onda torpaq yolumuz nə qədər olacaq? 90 vurulsun 3/2. 90-ın 3/2-sini tapırıq. 90-nı 3-ə ixtisar edir, qalır burada 30. 30-u da 2-yə vururuq, eləyir 60. Düzgün cavabımız D variantıdır. 35-ci sual. Sürəti 40 km/saat olan avtomobil 720 km yolu neçə saatda gedər? Yazaq S = 720. Yolun uzunluğu Maşının sürəti də V = 40-dır. Onda zamanı tapmaq üçün T = S/V düsturundan istifadə edirik. Yəni 720-ni bölürük 40-a. Bu deyir 18. Deməli 18 saat gedir. Doğru cavabımız B variantı. 36-cı sual. Avtomobil 600 kilometr yolu 5 saatda gedir. O bu yolu 4 saatda başa vurmaq üçün sürətini saatda neçə kilometr artırmalıdır? Əvvəlcə baxaq. 600 kilometr yolu 5 saatda gedirsə, bunun birinci dəfə sürəti nə qədər olacaq? Yazaq V1 = 600 / 5. Sürət olacaq 120. Saatda 120-lə gedir. İndi ikinci dəfə deyir ki, sürətin 4 saatda bu yol 4 saatda getmək üçün. İkinci dəfə sürəti nə qədər olacaq? Yenə 600 bölüyük 4-ə. 600 4-ə böləndə düşür 150 dəfə. Əvvəl 120-dir, sonra oldu 150. Deməli saatda sürətini nə qədər artırmalıdır? 150 - 120 = 30. Düzgün cavabımız C variantı. 37. Sürəti 40 km/saat olan Mataskletsin 120 km yola sərf etdiyi vaxtda 85 km/saat sürətlə hərəkət edən avtomobil neçə kilometr yol gedir? Əvvəlcə görək Mataskletsimiz yola neçə saat vaxt sərf eləyib. T zamanını tapaq. T bərabərdir 120 kilometr yolu saatda 40 kilometr sürətlə gedirsə, onda 120-ni bölük 4-ə 3 saat yolda olub. 3 saat. İndi digər maşın da saatda 85 kilometrlə hərəkət etsə, onda bu maşın nə qədər yol gedir? S bərabərdir. Digər maşının sürəti 85-dir. Bu da 3 saat yolda olub. 85-i vurub 3-ə, bu deyilir 255 kilometr. Doğru cavabımız D variantıdır. Ots 8-ci sual. Motosikletçi 4 saatda 360 km yol getdi. Velosipedçinin sürəti motosikletçinin sürətindən 80 km/saat azdır. Motosikletçinin sürəti velosipedçinin sürətindən neçə dəfə çoxdur? Əvvəlcə motosikletçinin sürətini tapaq. V motosikletçi = Bərabər, 360 km yolu 4 saatda gedirsə 360-ı bölürük 4-ə eləyirik 90. Velosipedçinin sürəti də bundan 80 80 kilometr bölək saat azdı. Yəni 90-dan çıxırıq 80-i. Bərabər olur 10. Deməli, matasqletin sürəti 90-dır, velosipedin sürəti 10-dur. İndi bunların sürətlərindən deyir ki, matasqletin sürəti velosipedin sürətindən neçə dəfə çoxdur? O zaman V matasqleti bölürük V velosipedin sürətinə. Yəni 90 bölək 10. Bərabərdir 9 dəfə. Cavabımız edildi 9E variantı. 39. Eyni sürətlə hərəkət edən 2 qatardan biri 8 saat, o biri isə 5 saat yolda olmuşlar. 2-ci qatar 192 km az yol getmişsə, qatarların sürətini tapın. Qatarların hər ikisinin sürəti eynidirsə, onda V bərabər olsun X. 1-ci qatarımızın getdiyi yol S bərabər 8 saat yolda olduğu üçün getdiyi yol olacaq 8x. 2-ci qatarımız 5 saat yolda olub Sürəti x olduğu üçün getdik yol olacaq 5x. 2-ci qata 192 kilometr az yol gedib. Ona görə yazırıq. 8x - 5x = 192-yə. Burdan alınır. 3x = 192. x də bərabərdir 64-ə. Düzgün cavabımız x = 64, A variantı. 40-cı sual. Avtomobil saatda 80 kilometr olmaqla 5 saatı getdiyi yolu geri qaydayarkən 4 saatı qayıtdı. Avtomobil geri qaydayarkən sürətini saatda 20 kilometr artırmışdı. Deməli, avtomobilin getdiyi yola baxaq. S bərabərdir. 80-lə gedib 5 saat yol olur. 80-i vursun 5 bərabərdir 400. Deməli yol 400 kilometrdir. Geriə qaydərkən bu yolu 4 4 saatda qayıdır. Onda geriə qaydərkən onun sürəti nə qədər olacaq? V bərabərdir 400 bölək 4 bərabərdir 100. Geriə qaydan sürəti 100-dür. Gedərkən sürəti isə 80-dir. Sürətini saatda nə qədər artırıb? 100 - 80 bərabərdir 20 kilometr. Düzgün cavabımız B variantı. 41 Eyni sürətlə hərəkət edən iki qatardan biri 6 saat, digəri isə 3 saat yoldu olmuşlar. Qatarlar cəmi 332 kilometr yol getmişdirlərsə, onların sürətlərini tapın. Hər biri eyni sürətlə olduğu üçün qatarların sürətini yenə x ilə işarə edirik. V = x. Birinci qatar 6 saat yolda olubsa, getdiyi yol olacaq 6x. İkinci qatar 3 saat yolda olubsa, getdiyi yol olacaq 3x. Bu qatarlar cəmi 332 kilometr yol getdilər. Onda bunların getdiyi yolları cəmləyək. 6x + 3x topladıq. Bərabər oldu 332-yə. Buradan alınır 9x = 330 -cə. x də bərabərdir 30 7-yə. Düzgün cavabımız A variantıdır. 42-ci sual. Nizad 60 kilometr yol getməli idi. Səhər tezdən o 3 saat 6 kilometr bölünsə saat sürətinə, sonra 2 saat 7 e, kilometr bölünsə saat sürətinə, qalan yolu isə 4 saatda getdi. Yolun axırıncı hissəsini necə təhans sürətlə getdi? Deməli baxaq nəyə əvvəlcə. 1-ci dəfə necə getdiyi yol nə qədər olacaq? 3 saat 6 km/saat sürətlə gedibsə 3 vurax 6. 1-ci dəfə getdiyi yol olacaq 18 km. 2-ci dəfə getdiyi yola baxaq. S2. 2 saat 7 km/saat sürətlə 2 vurax 7. 14. Ümumiyyətlə nə qədər yol getdi? 18 14 32 km. Ümumide 60 kilometr yol var idi. Bunun 32-sini gedibsə yerdə qalacaq 28. Bu 28 kilometr yolu da Nizat 4 saatda gedib. Onda sürəti nə qədər olacaq? 28-i bölərək 4-ə eliyər 7 saat. Deməli Nizat yolun sonuncu hissəsini 7 kilometr bölünsün, e, burada 7 kilometr bölünsün saat sürətlə getmiş olacaq. Düzgün cavabımız B variantı. Keçək e, növbəti sualımıza. 43-cü sual. Bir şəhərdən digərinə 70 km/saat sürətlə hərəkət edən avtomobil 2 saat getdikdən sonra sürətini 14 km/saat azaltdı və qalan yolu 3 saatda getdi. Şəhərlər arasındakı məsafə nə qədərdir? Deməli, əvvəlcə bizim bu avtomobil 70 km/saat sürətlə 2 saat getdi. Onda birinci dəfə getdiyi yol nə qədər olacaq? 70 vuruq 2 140. Sonra isə öz sürətini 14 kilometr bölünsə saat azaldı və qalan yolu 3 saatda getdi. Sürəti əvvəlcə 70 idi, sonra 14 azaldıbsa olacaq sonrakı sürəti 56. Bu 56 kilometr bölünsə saat sürətinə də 3 saat yolda olub. Onda 56-nı da vuruq 3-ə 2168 kilometr yol gedib. Cəmi nə qədər yol gedib bu ümumilikdə? 140 168. Toplayırıq. 140 168 cəm eləyəcək 308 kilometr. Düzgün cavabımız D variantı. Deməli, şəhərlər arasındakı məsafə 308 kilometr olacaq. Əziz müəllimlər, bunlarla da MHN tədris mərkəzinin kitabından sürət məsələləri adlı növbəti video dərsimizin sonuna gəldik. Sonda kanalıma abunə olub videoları bəyənərək mənə dəstək ola bilərsiniz. Sağ olun, növbəti video dərsdə görüşənə qədər.